Salam, hər vaxtınız xeyir olsun. 8-ci sinif riyaziyyat dərsliyindən səhifə 79-u açırsınız. Bu dərsimizdə paralelogramın növlərini öyrənəcəyik. Hansı növünü? Düzbucaqlını. Əslində düzbucaqlı nədir bilirsiniz? Yəni bildiyimiz o düzbucaqlı əslində paralelogramdır. Yəni biz əslində hələ də paralelogramı öyrənirik, lakin indi paralelogramın növlərinə keçmişik. Hansı növünə? Düzbucaqlıya. Yəni bizim bildiyimiz o düzbucaqlı da əslində nədir? Paralelogramdır. Baxın, tərifində deyir ki, bütün bucaqları düz bucaq olan paralelograma düz bucaqlı deyilir. Yəni, əslində paralelogram nədir bilirik, düzdür? Həmin paralelogramda bucaqlar 90 dərəcə verilərsə, artıq həmin paralelogramın xüsusi adı olur düz bucaqlı. Yəni, düz bucaqlı da paralelogramdır. Sadəcə olaraq, həmin paralelogramın növüdür o. Yəni, xüsusi bir adıdır düz bucaqlı. Deməli, düzbucaqlıya, belə deyim də, baxın, burada da yazıb. Paralelogramın bütün xassələri düzbucaqlıya da aiddir. Nəyə görə? Çünki düzbucaqlı ilə paralelogramdır. Ya paralelograma aid olan nə xassə varsa, onlar hamısı düzbucaqlıya da aiddir. Məsələn, düzbucaqlı verilib, deyir ki, bu düzbucaqlıdır, düzdür. Paralelogramın hansı xassələrini bilirik? Qarşı tərəfləri paraleldir. Onun düz bucaqlının qarşı tərəfləri paraleldir. Qarşı tərəfləri kongruentdir. Onun düz bucaqlının qarşı tərəfləri kongruentdir. Bucaqlar heç 90 dərəcədə onsuz da. Sonra diaqonallar kəsişib, kəsişmə nöqtəsində yarıya bölünür. Aha, deməli bununla bunlar bir-birinə bərabərdir. Yəni paralelograma aid nə xassə biliriksə, onları düzbucaqlıya da aid edəcək. Sonra düzbucaqlının özünə məxsus bir xassəsi də var. Aha, hansıymış? Teoremdə deyir onu. Düzbucaqlının diaqonalları kongruentdir. Baxın. Deməli, paralelogramın nə xassəsi varsa, o düzbucaqlıda da var. Lakin düzbucaqlının xüsusi bir xassəsi var ki, o ancaq düzbucaqlıya aiddir, paralelograma yox. Düzbucaqlının diaqonalları bir-birinə bərabərdir. İndi baxın, bu məsələn A, B, C, D düzbucaqlısı olsa, burada diaqonallar AC ilə BD-də axı düzbucaqlıda diaqonallar bir-birinə bərabərdir, kongruentdir yəni. Amma paralelogramda bu belə deyil. Yəni əslində belə deyim də, düzbucaqlı da paralelogramdır. Yəni paralelogramda bu belə deyil demək düzgün çıxmır. Çünki düzbucaqlı da paralelogramdır. Sadəcə diaqonalların bir-birinə bərabər olması paralelogramın hansı növündə olur? Düzbucaqlı növündə. Yəni düzbucaqlı da ancaq olur ki, diaqonallar bir-birinə bərabərdir. Deməli düzbucaqlının əlaməti diaqonalları kongruent olan paralelogram nədir? Düzbucaqlıdır. Bu qədər. Deməli biz bu dərsimizdə nə öyrəndik? Düzbucaqlı, yəni indiyə qədər bildiyimiz düzbucaqlı əslində paralelogramdır. Paralelogramın bir növüdür. Hansı növü? Hansı ki paralelogramda bucaqların hamısı, daxili bucaqların hamısı 90 dərəcədirsə, onda həmin paralelogram düzbucaqlıdır. Paralelogramın nə xassəsi varsa, düzbucaqlıda da var. Lakin düzbucaqlının özünə məxsus bir xassəsi var ki, düzbucaqlıda diaqonallar bir-birinə bərabərdir. Deməli, bizə paralelogram verilsə və desə ki, həmin paralelogramın diaqonalları bir-birinə bərabərdir, onda avtomatik oradan deyəcək ki, həmin paralelogram nədir? Düzbucaqlıdır. Bu, düzbucaqlının əlamətidir. Yəni, bir də təkrar edirəm, əgər paralelogram verilsə və həmin paralelogramın diaqonallarının bir-birinə kongruent olması şərti verilsə, artıq biz oradan deyirik ki, həmin paralelogram nədir? Düzbucaqlıdır. Bu qədər, dərsimiz bu qədər sadədir. İndi keçək dərsimizə aid tapşırıqlara baxaq. Dərsimiz bizə asan olmalıdır, çünki biz düzbucaqlını aşağı siniflərdən işləyirik. Öyrənmə tapşırıqları, birinci tapşırığa baxaq. Yazır ki, ABCD düzbucaqlısında verilənlərə görə tapın. Aha, gəlin biz də həmin düzbucaqlını çəkək burada. Sonra bu düzbucaqlının diaqonallarını çəkək. Və adlandıraq A
B, S, D. Burada neler işare olunubsa onları biz de yazaq. Deməli, baxın, bu bucaq. Bu bucaq neçə dərəcədir? Yazıb üstündə 2x, üstə gələk 16 dərəcə. Bəs bu bucaq, baxın, bu üstündə yazıb neçə dərəcədir? 4x, üstə gələk 4 dərəcə. 4x, üstə gələk 4 dərəcə. Sonra baxın, bu bucağa bucaq 1 deyib, bu bucağa 2 deyib, buna 3 deyib, buna da 4 deyib. Birinci de deyir ki, birinci de x'in qiymətini tapın. Bu düz bucaqlıdır da. Deyir ki, ABCD düz bucaqlısında. Yəni bu düz bucaqlıdır. ABCD düz bucaqlıdır. ABCD düz bucaqlıdırsa, deməli o həm də paralelogramdır. Çünki düz bucaqlı paralelogramdır da. ABCD düz bucaqlısı, deməli o həm də paralelogramdır. Aha, paralelogramı biz bilirik axı. Bu bucaqları bir-birinə bərabərdir. Nə üçün? Çünki AC burada diaqonaldır. Yəni iki paralel düz xətti kəsir. Burada BC tərəfi ilə AD tərəfi qarşı tərəflərdir. Qarşı tərəflər bir-birinə paraleldir. AC-dəki bu paralel düz xəttləri kəsir. Onda bu bucaqla bu bucaq daxili çarpaz bucaqlar olduğuna görə, baxın, bu bucaqla bu bucaq daxili çarpaz bucaqlar olduğuna görə onlar bir-birinə bərabərdir. Həmin bucaqlardan biri 2x üstə gələk 16 dərəcədir. Digəri isə 4x üstə gələk 4 dərəcədir. Deməli, bunlar daxili bucaqlar olduğundan bir-birinə bərabərdir. Tənliyi həll edib x-i tapaq. Gəlin məçhulları sağa, məlumları sola keçirdək. 4x sağdadır, sağda da qalsın. 2x-i keçirdirəm sağa. Olacaq əksi, mənfi 2x. 16 soldadır, solda da qalsın. 4-ü keçirdirəm sola. Olacaq mənfi 4. 16-dan 4 çıxanda 12 bərabərdir. 4x-dan 2x çıxanda 2x. X də bərabərdir 12 bölü 2, yəni 6. X nə oldu? 6. Birinci də deyirdi ki, X-in qiymətini tapın. X neçə tapdıq? 6 tapdıq. Aha. Sonra ikinci də deyir ki, bucaq biri tapın. Baxın, biz x-i tapdıq, düzdür. Onda gəlin bu bucaqların dərəcə ölçüsündə bax. Bu bucaq nə qədədir? 4x üstə gələk 4. 4, x-i neçə tapdıq? 6. 4 vur, 6 üstə gələk 4. O da bərabərdir. 4-ü 6-ya vuranda 24, üstünə 4 gələndə 28. Deməli, bu bucaq 28 dərəcədir. Bəs bu 2 vur 4. Özür istəyirəm, 2 vur 6, 12, gəlin buradan tapaq, sonra silərik. 2x üstə gələk 16, yəni 2 vur 6 üstə gələk 16. 2-ni 6-ya vuranda 12 üstə gələk 16, o da bərabər 28. Eynidir də, onsuz da. Sadəcə eyni olduğuna əmin ola bilərik belə hesablamaqla. Deməli, burada nə qədədir? 28-dir. İndi baxın. Baxıram. Bu üç bucağa. Baxın, buna baxıram. Bu üç bucaqda, bu üç bucaqda. Əvvəlcə belə deyim. Bu nöqtəyə O nöqtəsi deyirəm. Kəsişmə nöqtəsinə O nöqtəsi deyirəm. Yəni biri silim, buradan aşağını silim. X-i tapdıq da birinci variantı tapdıq. Birinci variantda X-in qiymətini soruşurdu. Biz də X-in qiymətini tapdıq. 6. İndi bucaq 1-i, 2-ni, 3-ü və 4-ü tapacağıq. Baxın. A, O, daha doğrusu B, O, S üç bucağına baxıram. Mən bilirəm ki, bu düz bucaqlıdır. Düz bucaqlının diaqonalları hansıdır? A, S və B-dir. Düz bucaqlının diaqonalları bir-birinə bərabərdir. Digər tərəfdən düz bucaqlı həm də paralelogramda axı. Paralelogramın diaqonalları kəsişmə nöqtəsində yarı bölünür. Yəni bu AO ilə OC bir-birinə bərabərdir. Diaqonallar bir-birinə bərabər olduğundan, deməli BO ilə də OD bir-birinə bərabərdir. Düzdür? Yox, bir dəqiqə. Bunlar ikisi bir-birinə bərabərdir. AC və BD bir-birinə bərabərdir. Burada yarı bölündüyü üçün, hə, bundan da bu bir-birinə bərabərdir. Sonra, deməli bu A, daha doğrusu B, O, C üç bucağı bərabər yanlı üç bucağıdır və yan tərəflər də B, O ilə O, C-dir. Yan tərəflər B, O ilə O, C olduğundan B, C oturacağıdır. Oturacağı bitişik bucaqlar da bir-birinə bərabərdir. Onda üç bucağın, hansı üç bucağın?
BOC bıçağının daxili bıçaklarından biri 28'dir, diğeri de 28'dir, diğeri ise bıçak 3'dür. Mən bıçak 3'ü tapacağım. Daxili bıçakların cəmi de 180 dereceye beraber olmalıdır. 28 ile 28'in cəmi 56 derece. Üste gelip bıçak 3 beraberdir 180 dereceye. Bıçak 3 beraberdir 180 dərəcə çıx 56 dərəcə. Bucaq 3 bərabərdir. 180-dən 50 çıxanda 130, 6 çıxanda 124 dərəcə. Onda bucaq 3 124 dərəcədir. Bucaq 3 ilə bucaq 4 qarşılıqlı bucaq olduğundan, deməli bucaq 4 də 124 dərəcə olacaq. Bucaq 2 ilə bucaq 3 qonşu bucaqlardır. Düzdür? Qonşu bucaqların cəmi 180-dir axı. Onda bucaq 2 ilə bucaq 3-ün cəmi 180 dərəcə etməlidir. Bucaq 2 ilə bucaq 3-ün cəmi 180 dərəcə etməlidir. Bucaq 2-ni bilmirik. Bucaq 2 üstə gələk. Bucaq 3 neçədir? 124 dərəcə. Bərabərdir 180 dərəcə. Buradan gəlin bucaq 2-ni tapaq. Bucaq 2 bərabərdir 180 çıx 124. 180-dən 120 çıxanda 60, 4 çıxanda 50. 6 dərəcə. Və bucaq 2 ilə də bucaq 1 qarşılıqlı bucaq olduğundan, deməli bucaq 1 də elə 56 dərəcəyə bərabərdir. Deməli bucaq 3 124, bucaq 4 124 dərəcədir. Bucaq 1 ilə bucaq 2 də 56 dərəcədir. Bütün bucaqları tapdıq. Belə. Keçək növbəti ikinci tapşırığın izahına. Çalışma nömrə 2. Çalışma nömrə 2-də yazır ki, M, N, K, L düzbucaqlıdır. Verilənlərə görə sual işarəsinə uyğun ölçüləri tapın. Aha, gəlin bizə şəkli çəkək. Və onun diaqonallarını çəkək. İndi bu çəkdiyimiz düzbucaqlını adlandıraq buradakı kimi. Deməli, M, N, K, L. Kəsişmə nöqtəsi, diaqonalların kəsişmə nöqtəsi odur. Deyir ki, M, N, K, L düzbucaqlıdır. Düzdür. Onda qarşı tərəflər bir-birinə bərabər. Düzbucaqlı paralelogramda axı. Onda M, N ilə KL bərabərdir. Həmçinin NK ilə ML də bir-birinə bərabərdir. Sonra, əslində bir dənə baxım görüm tərəflərdən nəsə deyir burada. Deməli, ML. Hə, onda gəlin belə edək. Bilirsiniz nəyək? Variantlara uyğun işləyək. Birinci varianta baxıram. Verilənlərə görə demir, sual işarəsinə uyğun ölçülər tapın. Onda birinci varianta baxıram. Birinci variantda bizə nə verilib? NO bərabərdir 3x üstə gələk 4. Sonra OL bərabərdir 4x çıxaq 3. Düzdür. Baxın, burada diaqonallar hansıdır? Bu düzbucaqlının, yəni M, N, K, L düzbucaqlısının diaqonalları hansıdır? M, K ilə N, L düzdür. Düzbucaqlının diaqonalları bir-birinə bərabərdir axı və kəsişmə nöqtəsində yarı bölünür. Baxın, M, K hər nə qədərsə, məsələn, M, K 10-dur. Onda yarısı 5 olacaq, yarısı da 5 olacaq. Onda MK 10-dursa, NL də MK-ya bərabərdir. Onda NL də oldu. Onda bunun da yarısı 5 olacaq, bunun da yarısı 5 olacaq. Onda bu yarıları da eyni olacaq. Da özləri eynidirsə, onda yarıları da eyni olacaq. Onda NO ilə OK bir-birinə bərabərdir. Həmçinin MO buna bərabərdir, həm də OL. Yəni bütün bu yarımçıqlar, yəni NO, OL, OK, MO, bunlar hamısı bir-birinə bərabərdir.
İndi şərt deyir ki, NO 3x üstə gələk 4-dür. Baxın, bu 3x üstə gələk 4-dür. Bir də OL, yəni bu. Neçədir? 4x çıx 3-dür. 4x çıx 3-dür. Bunlar bir-birinə bərabərdir. Axı, bərabərləşdirib x-ı tapaq. Bunlardan x-ı tapsaq, birində yerinə yazmaqdan o K-nı taparıq da rahat şəkildə. Tapaq. Deməli, bərabərliyi saxlayıram. Məçhulları gəlin sağa keçirdək. 4x sağdadır. 3x-i də soldan sağa keçirdək. Cəm olacaq əksi. Sonra 4 soldadır. Mənfi 3-ü də keçirdirəm sola. Mənfi də olacaq müsbət 3. 4x-dan 3x çıxıram 1x. 4 ilə 3-ün cəmi 7. X-i neçə tapdıq? 7 tapdıq. Onda neçə oldu bu? X 7-dir. 7 vur 3. 21. 21 üstə 4. 25. Burada da yoxlasaq 7 vur 4. 28. 28-dən 3 çıxanda 25. Yəni NO, OK, MO, OL hamısı neçədir? 25-dir. Bizdən nəyi soruşurdu? OK-nı. OK da. OK neçə oldu? 25. Yazaq. OK bərabərdir 25-ə. Belə. İndi keçək növbəti ikinci varianta. Deməli, ikinci variantda yazır ki, ML bərabərdir 4x çıx 4. NK bərabərdir 3x üstə gəl 7 olarsa NK nə qədərdir? Aha, bizə nə verilib? ML bərabərdir 4x çıx 4. Baxın bu, ML. Bunun uzunluğu 4x çıx 4-dür. Bir də NK verilib. NK bərabərdir 3x üstə gələk 7. Baxın bura, 3x üstə gələk 7. Bu düzbucaqlıdır da. Düzbucaqlının qarşı tərəfləri bərabərdir axı. NK ilə ML bir-birinə bərabərdir. NK neçədir? 4x çıx 4-dür. Yox. Mən ML yazdım. Bir dəqiqə. NK neçədir? 3x üstə gələk 7-dir. ML neçədir? 4x çıx 4-dür. Gəlin buradan x-i tapaq. Yenə məçhulları gəlin yenə sağa keçirdək. 4x sağdadır. 3x-i sağa keçirsəm olacaq mənfi 3x. 7 soldadır. Mənfi 4-ü sağa keçirsəm olacaq əksi müsbət 4. 7 ilə 4-ün cəmi 11. 4 dənə x-dən 3 dənə x-i çıxsam 1 dənə x. X bərabərdir nəyə? 11-ə. X 11-dirsə, onda 4 vur 11. 44. Düzdür, 44-dən 4 çıxanda 40. Burada da yoxlasaq, 3 vur 11, 33, 33 üstə 7, 40. Onda bu tərəflər nədir? 40-dır. Bu iki tərəfin ikisi də 40-a bərabərdir. Bizdə nəyi soruşur? NK-nı soruşur. NK da neçədir? 40. NK bərabərdir 40-a. Belə, bunu da tapdıq. İndi keçək sonuncu varianta, üçüncü varianta keçək. Bunları da təmizləyim. Çünki bu artıq ikinci varianta aid idi. Biz artıq üçüncü varianta keçirik. Deməli, üçüncü variantda. Bucaq MNL. Əvvəlcə buradan yazdım, sonra orada göstərəcəm. Bucaq MNL. Bərabərdir 2x çıx 3. 2x çıx 3. Hansıdır? Deməli, M, N, L. Baxın, bu bucaq. Bu bucaq neçədir? Baxın, bu. 2x çıx 3-dür. Beləcə göstərirəm. İçindən yazmıram daha. Sonra lazım olsa yazacağım. Bir də bucaq L, N, K. Bərabərdir x üstə gələk 6. L, N, K. Baxın, baxın, göstərirəm. Bu 2x çıxaq 3-dür. Bu bucaq isə, baxın bu. Yəni bu bucaq. Bunu da başqa rənglə göstərim. Baxın, L, N, K. Yəni bu bucaq. Bu bucaqda ki, x üstə gələk 6-dır. Düzdür. Bizə nəyə soruşur? L, K, M. L, K, M. Bunu soruşur. Düzdür. Aha.
Bunun üçün təbii ki, əvvəlcə x-i tapmalıyıq. Ümumiyyətlə, gəlin baxaq görə elə L, K, M nəyə bərabərdir? Belə deyək də, bu üç bucaqlar bu üç bucaqla bu üç bucaq kongruentdir. Nə üçün? Çünki iki dənə tərəflər eynidir hər ikisində. O tərəflərin aralarındakı bucaqlardakı bir-biri ilə qarşılıqlı bucaq olduğundan həmin bucaqlar da eynidir. Onda bu iki üç bucaq bir-birinə kongruentdir. Düzdür? L, K, M. Aha. Bu iki üç bucaq bir-birinə kongruentdir. Hətta yazaq. Üç bucaq N, O, M ilə üç bucaq K, O, L. Bunlar bir-birinə kongruentdir. Bunlar bir-birinə kongruentdir. Onda bu bucaqla, bu bucaq da uyğun bucaqlardır axı. Hər biri oturacağı bitişik bucaqlardır. Hər biri bərabər yanlı üç bucaqdır. Oturacaqlar M-nin K-L-dir. Bu oturacağı bitişik bucaqlardır. Onda bu da neçədir? 2x-3-dür. Bu bucaq hansı bucaqdır? L, K, M bucağı. Bucaq L, K, M, yəni bizdən soruşduq L, K, M bucağı ilə bu bucaqla eynidir. 2x-3-dür. Onda biz nəyə tapmalıyıq? X-i tapmalıyıq. Baxın, bu N bucağı var ya, N bucağı. N bucağı 90 dərəcədir. N bucağının bir hissəsi 2x-3-dür. Digər hissəsidəki X üstə gələ 6-dır. Bunların cəmi neçə etməlidir? Ümumi N bucağının verməlidir. Bunların cəmi N bucağını verməlidir. N bucağı da 90 dərəcədir. Aha, 2x-dan bir dənə x-in cəmi 3x, mənfi 3 ilə müsbət 6-nın cəmi, müsbət 3, bərabərdir 90 dərəcə. 3x bərabərdir. 90-dan 3 çıxanda 87. Aha, x bərabərdir 87 bölək 3, 2 dəfə, 9 dəfə. 29. X üstə 1, 30. 30 çıx 1, 29. Aha, X 29-dur. Onda bu bucaq nə qədər olacaq? 2 vuraq, 29 çıxaq 3. O da bərabərdir. Deməli, 2-di 29-a vuranda nə qədər edir? 58, 58-dən 3 çıxanda 55 dərəcə. Deməli, K, L, K, M bucağı neçə dərəcədir? 55 dərəcədir. Belə. Deməli, M, L də 55 dərəcədir. Bizdən bu bucağı da soruşa bilərdi. Bu olacaq 29 üstə 6. X 29-da 29 üstə 6, yəni 35 dərəcə. Həqiqətən də 55 ilə 35-in cəmi nədir? 90 dərəcə edir. Belə. Nəyi tapdıq? LKM bucağını tapdıq 55 dərəcə. Lövhəni təmizləyək, keçək 3-cü tapşırığa. Lövhəni təmizləyim əvvəlcə. Deməli, çalışma nömrə 3 yazır ki, birinci variantda ABCD paralelogramdır. Bucaq BAD haqqında hansı məlumat verilsə, bu paralelogramın düz bucaqlı olduğunu demək olar. Ümumiyyətlə, biz bilirik ki, bütün bucaqları düz bucağı olan paralelogram düz bucaqlıdır. Bir də ki, diaqonallar bir-birinə bərabər olarsa biz onun həmin paralelogramın düz bucaqlı olduğunu deyə bilərik. Amma burada... Bu ABCD paralelogramda deyir BAD bucağı haqqında nə verilərsə. BAD bucağdakı paralelogramın daxili bucağıdır da. Daxili bucaqlar neçə dərəcə olmalıdır? 90 dərəcə olmalıdır. Deməli, bucaq BAD 90 dərəcə olarsa, həmçinin bütün bucaqlar 90 dərəcə olmalıdır ki, bu deməli, paralelogramın düz bucaqlı olduğunu deyə bilək. Baxın, paralelogramda ümumiyyətlə, kirəşə bilərsiz ki, hə, bir bucaq 90 dərəcə oldu. Bəlkə digərlər 90 dərəcə deyil. Biz onun düz bucaqlı olduğuna necə əmin ola bilərik? Baxın belə. Tutaq ki, bu ABCD paralelogramdır. Bizə deyir, axı bu paralelogramdır. Əgər BAD düzmən şəkli paralelogram düz bucaqlı kimi çəkmədim. Düz bucaqlı kimi çəkək də gəlin. ABCD. Baxın, BAD bucağı əgər 90 olsa, A və B qonşu təpələrdir. Qonşu təpələrdəki daxili bucaqların cəmi 180 etməlidir. Paralelogram şərti verilib bizə. Bu paralelogramdır. Biz bunun düz bucaqlı olduğunu demək istəyirik. Deyirik ki, əgər BAD 90 dərəcə verilsə,
Onda 90'dırsa bu bıçağın içi olmalıdır. 90 olmalı. Çünkü 90 ile 90'ın cəmi yalnız 180'dir. Bu bıçağların cəmi 180 dereceye beraber etmelidir. A bıçağı ile S bıçağı karşı bıçağlardır. Onda S bıçağı da 90'dır. A bıçağı 90'dırsa onda S bıçağı da 90'dır. B ve D de karşı bıçağlardır. B 90'dırsa onda D de 90'dır. Onda bu ABCD dört bucaklısı, daha doğrusu ABCD paralelogramının bütün bucakları gördü ki düz bucaktı. Yani eğer bucaklarından biri, yani BAD bucağının 90 derece olması şartı verilseydi, yani onda diğer iki bütün, yani onda göstermek olur ki bütün bucaklar 90 derecede ve hemen paralelogramın bütün bucakları 90 derece olduqda biz rahat şekilde diyebiliriz ki hemen paralelogram demeli düz bucaklıdır. İkinci variantda da deyir ki, ABCD paralelogramdır. BD ve AC hakkında hansı məlumat verilsə, bu paralelogramın düz bucaqlı olduğunu demək olar. Baxın, düz bucaqlının əlaməti verilib. Düz bucaqlı diagonalları kongruent olan paralelogram düz bucaqlıdır. Düzdür. İndi burada da BD nədir burada? BD diagonaldır. AC nədir? AC de diagonaldır. Həmin bu BD ve AC diagonal olduqlarına göre, əgər paralelogramda bu diagonallar bir-birinə bərabərdirsə, deməli biz deyə bilərik ki, həmin paralelogram düz bucaqlıdır. Çünki burada düz bucaqlının əlaməti var idi. Diagonalları deyil, kongruent olan paralelogram düz bucaqlıdır. Deməli burada da diagonalların bir-birinə, yəni BD ve AC'nin bir-birinə bərabər olması verilsə, deməli həmin paralelogram nədir? Düz bucaqlıdır. İndi gəlin bunu ispat edək. Deməli bir dənə düz bucaqlı çəkirik, lakin həmin belə deyim də bunun sadəcə paralelogram olduğunu bilirik. Düz bucaqlı olduğunu bilmirik. A, B, S, D. Diagonalları da çəkək. Deməli AC diagonalı, bir də BD diagonalı, düzdür? Baxın. Bu da O nöqtəsi. Bizə sadəcə şərt verilsə ki, yəni əgər biz desək ki, BD ilə, düzdür, burada soruşmur, ama gəlin biz edək. Deməli, BD ilə AC diagonallarda da burada. Əgər bizə bu şərt verilsə ki, BD və AC bir-birinə kongruentdir, onda deyirik ki, biz rahat şəkildə həmin paralelogramın düz bucaqlı olduğunu deyə bilərik. Niyə? Gəlin ispat edək. Ki, həqiqətən əmin olaq ki, demək olur da. Deməli, burada, baxın. BD tutaq ki, hər biri 10'dur. Bu da 10'dur, bu da 10'dur. Bayaq dediyimi təkrar edirəm əslində. Biz bilirik ki, paralelogramın diagonalları kəsişmə nöqtəsində yarı bölünür. AC 10'dursa, onun yarısı bura 5 olacaq, bura da 5 olacaq. BD'de 10'da axı. BD O nöqtəsində yarı bölünür. Burada 5'dir, burada 5'dir. Onda BO, OD, AO, OC bunlar hamısı bir-birinə bərabərdir. Bunu izah etmək üçün, onu izah etmək üçün demişdim. Deməli, buradan qeyd edirik ki, bu AO, OC, BO, OD, bunlar hamısı bir-birinə bərabərdir. AO bərabərdir. AO bərabərdir. OC-yə bərabərdir. BO-ya bərabərdir. OD-yə. Deməli, AO, OC, BO, OD. Aha. İndi burada gördüyümüz kimi A, O, D 3 bucağı bərabər yanlı 3 bucaqdır, düzdür? Onda bu A, D oturacaqda axı, oturacağa bitişik bucaqlar bir-birinə bərabərdir. Hər birinə alfa deyirəm. Və burada A, O, D 3 bucağı ilə B, O, S 3 bucağı kongruentdir. A, O, D 3 bucağı ilə B, O, S 3 bucağı bir-birinə kongruentdir. Nə üçün? Çünki A, O, D 3 bucağının A, O və O, D tərəfi ilə B, O, S 3 bucağının B, O və O, S tərəfi bir-birinə kongruentdir. Həmin tərəflər arasında qalan bucaqlar da qarşılıqlı bucaqlar olduğuna görə bərabərdir, kongruentdir. Onda 3 bucaqların kongruentliyinin hansı əlamətinə görə? Tərəf, bucaq, tərəf əlamətinə görə AOD 3 bucağının 2 tərəfi və onlar arasında qalan bucağı BOC 3 bucağının 2 tərəfi və onlar arasında qalan bucağa bərabərdir. Onda deyə bilirik ki, tərəf bucaq, tərəf əlamətinə görə bu iki 3 bucaq bir-birinə kongruentdir. Kongruent isə onda uyğun bucaqları və uyğun tərəfləri bərabər olmalıdır. Baxın,
BOC də, AOD də bərabər yalın üç bıçaqdır. BC də oturacaqdır, AD də oturacaqdır. Əgər AD oturacağına bitişik bıçaqlar alfadırsa, onda BC oturacağına bitişik bıçaqlar da alfa olacaq. İndi keçirəm hansı üç bıçaqlara. İndi baxıram A, O, B və baxıram C, O, D üç bıçağına. Baxın, bu üç bıçağla bu üç bıçağa baxıram. Bu iki üç bıçaq da həmçinin tərəf, bıçaq, tərəf əlamətinə görə bir-birinə konqruentdir. Çünki baxın, bu iki tərəflər uyğun olaraq eynidir. Onlar arasında qalan bıçaqlarda qarşılıqlı bıçaq olduğundan eynidir. Onda tərəf, bıçaq, tərəf əlamətinə görə bu iki üç bıçaqlar konqruentdir. Aha, burada da həmçinin. Hər ikisi bərabər yanlı üç bıçaqda. Görürsünüz, bərabər yanlı üç bıçaqdır bunlar. Oturacaqları nədir? Birinin oturacağı AB'dir, birinin oturacağı CD'dir. Onda hər birində oturacağı bitişik bıçaqlara nə deyəcəm? Burada beta deyəcəm. Oturacaqlara, bitişik bıçaqlara beta deyirəm burada. İndi baxın. Bu ABCD paralelogramdır. Düzdür, paralelogramdır. Biz bunun paralelogram olduğunu bilirik. Sadəcə düz bıçaqlı olduğuna əmin olmaq istəyirik. Paralelogramdırsa A və B təpələri qarşı qonşu təpələrdir. Qonşu təpələrdəki daxili bıçaqların cəmi də neçə dərəcə etməlidir? 180 dərəcə etməlidir. A bıçağı neçədir? Alfa ilə betanın cəmi. Bəs B bıçağı neçədir? O da alfa ilə betanın cəmi bərabərdir 180 dərəcə. Baxın, 2 dənə alfa üstə gələk 2 dənə beta bərabərdir 180 dərəcə. Burdan 2-ni mötərizə xaricinə çıxartsam, qalır alfa plus beta bərabərdir 180 dərəcə. Burdan alfa plus betanı tapsam, alfa plus beta bərabərdir 180 bölü 2, yəni 90 dərəcə. Biz nə aldıq? Alfa plus beta, bu bıçaq 90 dərəcədir. Alfa plus beta, bu bıçaq 90 dərəcə. Həmçinin bu da, həmçinin bu da. Biz aldıq ki, ABCD paralelogramının bütün daxili bıçaqları düz bıçaqdır. Düz bıçaqdırsa, deməli bu nədir? Düz bıçaqlıdır. Teoremi də isbat etmiş olduq əslində. Belə, bu da üçüncü tapşırıq. İndi isə keçək dördüncü tapşırığa. Deməli, çalışma nömrə 4. 4-də yazır ki, düz bıçağının tənbüləni onun qarşı tərəfini 6 cm və 8 cm parçaları ayırır. Bu düz bıçağının perimetrini tapın. Mümkün hallara baxın. Deməli, bir dənə düz bıçaqlı çəkirik və düz bıçağının tənbölənini çəkirik. Aha. Adlandıraq. Olsun A, B, C, D düz bıçaqlısı. AT olsun tənbölən. Tənböləndirsə, deməli bu iki bıçaqlar bir-birinə bərabər olacaq. Və biz əvvəlki video dərslərimizdə qeyd etmişik ki, tənbölən olanda, yəni ABCD həm də paralelogramda axı, bu bıçaqla bu bıçaq daxili çarpaz bıçaqlarda axı. Onda bunlar da eynidir. Onda belə alınır ki, ABT üç bıçağı bərabər yanlı üç bıçaqdır. Yəni bununla bu bir-birinə bərabərdir. Düzdür. İndi burada da deyir ki, onun tərəflərini 6 və 8 santimetrlik parçalara ayırır. Ya bu 8-dir, bu 6-dır. Ya da ola bilər ki, bu 6-dır, bu 8-dir. İki hal ola bilər. Düzdür. Yəni birinci, biri 6, biri 8, biri 6 olan hala baxaq. Bu 8-dir, bu 6-dır. Bu 8-dir, onda bu da 8 olacaq. Bura 8-dir, onda bura da 8 olacaq. Onda AD nə olacaq? BC ilə eyni. Baxın, AB ilə CD bir-birinə bərabərdir. O da 8 santimetrdir. BC ilə də AD bir-birinə bərabərdir. O da 8 plus 6, yəni 14 santimetrdir. Onda perimetr bərabər olacaq 2 vuraq 8 ilə 14-ün cəmi.
Yəni 2 vuraq 8-in üstünə 14 gələndə 22, 2-ni 22-yə vuranda da 44 sm edəcək. Bu birinci hal. İkinci halda da ola bilər ki gəlin şəkil üstündən silim, təzədən şəkil çəkməyim. Baxın, ikinci halda da ola bilər ki, bayaq bura 8, bura 6 deyildi. Ola bilər bura 6-dır, bura 8-dir. Onda burada 6 olacaq, bərabər yanlıydı axı. Onda CD də 6 olacaq, AD də olacaq 8 ilə 6-nın cəmi, yəni 14. Baxın, ikinci halda AB bərabərdir CD-yə. O da bərabərdir 6 sm. Sonra BC bərabərdir AD-yə, o da bərabərdir 6 ilə 8-in cəmi, yəni 14 sm. Onda beləcə perimetri tapsaq, perimetr bərabərdir 2 vuraq 6 ilə 14-ün cəmi. 6-nın üzərinə 14 gələndə 20, 20-ni 2-yə vuranda 40 sm edəcək. Birinci halda perimetr 44 sm-dir, ikinci halda perimetr 40 sm-dir. Belə. İndi keçən növbəti 5-ci tapşırığın izahına. Deməli, çalışma nömrə 20, daha doğrusu çalışma nömrə 5. Deyir ki, yeni məktəbin tikintisi üçün 1,2 hektar torpaq sahəsi ayrıldı. Bu sahə uzunluğu 120 metr olan düzbucaqlı şəklindədir. Sahənin 1/100 miqyası ilə planını çəkin. Deməli, yeni məktəb tikmək üçün düzbucaqlı şəklində sahə ayrılırlar. Həmin torpaq sahəsinin, belə deyim, sahəsi nə qədərdir? Sahəsi 1,2 hektardır. Və bu sahə düzbucaqlı şəklində olduğu üçün onun uzunluğu 120 metrdir. Baxın, uzunluğuna 120 metr deyirəm. Mən sahənin miqyası, belə deyim, 1000 dəfə kiçiltməliyəm də, enini uzunluğu 1000 dəfə kiçildib, planı çəkməliyəm. Bunun üçün düzdür, uzunluğu bilirəm. Uzunluğunu 1000 dəfə kiçildəcəm. Amma enini bilmirəm axı. Enini x deyirəm. Enini tapmaq üçün də bizə sahə verilib. X vuraq 120 metr bərabərdir sahə. Yəni 1,2 hektar. Amma 1 metr 1 hektardır. Onda biz bunu çevirək gəlin. Çevirib ondan sonra yazaq. Deməli, 1 hektar 10.000 kvadrat metrdirsə, onda 1,2 hektarı kvadrat metrə çevirmək üçün 1,2-ni 10.000 kvadrat metrə vuracam. Bərabərdir. Bu 10.000-ə vuranda virgül, burada neçə dənə sıfır var? 4 dənə virgül, 4 dənə 4 rəqəm sağa sürüşəcək. Olacaq 12.000. Baxın, buradaydı 1, 2, 3, 4. 12.000 kvadrat metr. Deməli, sahə nə qədərdir? 12.000 kvadrat metrdir. X də bərabərdir. 12.000 bölə 120. 12-ni, 12, gəlin belədir. 12.000 bölək 120. Buradan 1 sıfır gedir, buradan da 1 sıfır gedir. 12-lər də ixtisar getsə, 12-ni 12-yə böləndə 1, 1212-yə böləndə 12-ni 12 bir dəfə, 2-dən də 0 gəlir. Cavabımız nə etmiş olur? 100 etmiş olur. X bərabərdir 100, vahidimiz nə olacaq? Metr. Deməli, X bərabərdir 100 metr. Baxın, üstündə yazmıram, yerləşmədi. Deməli, normalda torpaq sahəsinin eni nə qədərdir? 100 metrdir. Uzunluğu isə 120 metrdir. Bircə dəqiqə. Deməli, 100 metr, bu da olacaq 120 metr. Biz hansı miqyasına çəkməliyik planı? 1/1000 miqyası ilə, düzdür. Onda bütün tərəfləri, yəni enini də, uzunluğunu da 100 dəfə kiçildəcəm. Eni nədir? 100. 100-ü 100 dəfə yox, 1000 dəfə. 100-ü 1000 dəfə kiçitsəm, olacaq 0,1 metr. Sonra uzunluğu 120 metrdir. 120 metri 1000 dəfə kiçiltsəm,
virgül 3 dənə, burada 3 dənə 0 var. 3 dənə sola geçsə 1, 2, 3. Olacaq 0 tam %12. 0 tam %12 metr. Ve biz yeni planı elə çekməliyik ki, eni 0 tam. Yəni belə deyim də miqyasa əsasən olan planı elə çəkməliyik ki, eni 0 tam onda 1 metr, uzunluğu 0 tam %12 metr olsun. Belə. Bu da 5-ci tapşırıq. Lövhəni təmizləyib keçək sonuncu, 6-cı tapşırığın izahına. Deməli çalışma nömrə 6. A variantında deyir ki, A variantında, düzbucaqlının bir tərəfinə bitişik bucaqlarının tən bölənini çəkin və onlar arasındakı bucağı tapın. Aha, deməli düzbucaqlı çəkək əvvəlcə. Həmin düzbucaqlının deyir ki, bir tərəfinə bitişik tərəflərini, ümumiyyətlə təpə nöqtələrini adlandıraq. A, B, C, D. C, D. Bir tərəfinə, məsələn, AD tərəfi. AD tərəfinə bitişik bucaqlar A bucağı ilə D bucağıdır. Onda gəlin A bucağı ilə D bucağının tən bölənini çəkək. Bu nöqtəyə deyək O nöqtəsi. Baxın, bu da tən böləndi. Bu da tən böləndi. Aha. Deyir ki, onlar arasındakı bucağı tapın. Yəni bunu tapın. Bizdən baxın, bunu soruşur. Buna X deyirəm. Baxın. A bucağının tən böləni. Bir dəqiqə, düz bucaqlının bir tərəfinə bitişik bucaqların, bu düz bucaqlıdır, düzdür, düz bucaqlıdır, sonda bucaq A 90 dərəcədir, bucaq D də həmçinin 90 dərəcədir, bütün bucaqlar 90 dərəcədir, düz bucaqlının, düz bucaqlıdır, bütün bucaqlar 90-dır, onda 90-ın yarısı, yəni A bucağının təmbüləni nə olacaq, 45 dərəcə olacaq da, təmbüləni onu 45 dərəcədə bucaqlara ayıracaq. 90-ın yarısı 45-dir. Həmçinin burada da 45, 45. Düzdür. Onda biz hansı bucağı tapmalıyıq? X-i tapmalıyıq. A, O, D 3 bucağında. 3 bucaq A, O, D-də. Daxili bucaqlardan biri 45 dərəcədir. Birinə X demişik. Digəri də 45 dərəcədir. Daxili bucaqların cəmi 180 dərəcə etməlidir. 45 ilə 45-in cəmi 90 dərəcə. Üstə gələk x bərabərdir 180 dərəcə. Və buradan alınır ki, x bərabərdir 180 çıx 90. Yəni 90 dərəcə. Onda biz həmin tən bölənlər arasındakı bucağı neçə tapdıq? 90 tapdıq. B variantında nə deyir bəs? ABCD paraleloqramında AO və BO uyğun olaraq. Bucaq A'nın və bucaq B'nin tən bölənləridir. AOB bucağı 90 AOB bucağının 90 dərəcə olduğunu isbat edin. Aha, bayaqları belə deyim. Belə deyim də, əslində eyni şərtdir. Sadəcə burada deyir düz bucaqlıdır, burada deyir paraleloqramdır. Biz düz bucaqlı olanda hazır dedik ki, hə bu da 45-dir, bu da 45-dir, onda bu bucaq 90 olur. Amma paraleloqram olanda biz deyə bilmirik axı bu 45-dir. Çünki paraleloqramın belə deyim də düz bucaqlıda əminik ki, bucaqlar 90-dır. Amma ixtiyari bir paraleloqramda əmin ola bilmirik axı, bucaqlar 90 olmaya da bilər. Ona görə necə edəcəyik? Baxın belə. Onda gəlin bu bunu təzdən çəkim mən. Bunu təzdən çəkim. Bunları da silək. Və tən bölənləri yox. Bircə dəqiqə, bu paraleloqram deyə. Paraleloqramdırsa, mən bu şəkli silib paraleloqram çəkməliyəm. Yenə deyirəm, düz bucaqlı da paraleloqramdır. Sadəcə
İxtiyari bir paralelogram deyirsə, o düz bucaqlı olmaya da bilər də. Deməli, A, B, C, D. İndi gəlin, A bucağının tən bölənini çəkək. Tutaq ki, bu A bucağının tən böləndir. Yarımçıq çəkəcəm. Bu da B bucağının tən bölənidir. Düzdür. Aha. Tənbölənlərin bu kəsmə nöqtəsi O olsun. Bu A bucağının tənbölənidir. Bu da D bucağının tənbölənidir. Bucaq A-ya mən 2 alfa deyirəm. Bucaq D-yə də 2 beta deyirəm. Onda 2 alfanın yarısı, tənbölən yarı bölür axı bucağı. Hər biri alfa olacaq. 2 dənə betanın yarısı da hər biri beta olacaq. A və D. Qonşu təpələrdə. Qonşu təpələrdəki daxili bucaqların cəmi nə etməlidir? 180 dərəcə etməlidir, düzdür. Onda baxın, A bucağı neçədir? 2 alfa. D bucağı neçədir? 2 beta. 2 alfa ilə 2 betanın cəmi 180 dərəcədir. Buradan 2-ni mötərizə xaricinə çıxartsam. 2 vuraq alfa plus beta. Bərabərdir 180 dərəcə. Alfa plus beta bərabərdir 180 bölü 2, yəni 90. Aha, 90 dərəcə. İndi keçirik 3 bucağa. Baxırıq 3 bucaq A, O, D-yə. Daxili bucaqlar hansılardır? Buna x deyirəm, bunu hələ ki bilmirəm. Daxili bucaqlardan biri alfadır, biri betadır. Birini də indi axtarıb tapacaq x-dir. 3 bucağın daxili bucaqlarının cəmi 180-dir. Alfa ilə betanın cəmi. Neçədir? 90. Bunun yerinə 90 yazacağım. 90 üstə gələk. X bərabərdir. 180 dərəcə. Buradan x-i tapsam, x bərabərdir. 180 çıx 90. Yəni 90 dərəcə. X hansı bucağıydı? A, O, D bucağıydı. Bu bucaq 180, daha doğrusu 90 dərəcə oldu. Bir də burada üzürlü hesab edin nəyə? Çünki şəkli... Özümdən çəkdim. Buradakı şəklə baxmadım. Buradakı şəklə baxmadım. Buradakı şəklə baxsaydıq, bu bucaq B-dir. Bu təpə nöqtəsi B-dir. Bu D-dir. Onda biz B-ləri D edəcəyik. Baxın, bu D, daha doğrusu D-ləri B edəcəyik. Baxın, bu B-dir. Bu D-dir. Yəni, eyni, əsas tutu başa düşündə. Başa düşəndən sonra hərflər elə olsun. Nə fərq var ki? Əsas başa düşməkdir. Bu B-dir. Bu da B-dir. Onda biz 3 bucaq AOB-yə baxdıq da, düzdür. 3 bucaq AOB-yə baxdıq. X bucaqdakı AOB bucaqdır. AOB bucağı neçə dərəcəymiş? 90 dərəcəymiş. Belə, ispat etdik. Ümumilikdə 79-cu səhifədə olan tapşırıqlarımızın izahları oldu. Bu qədər hələlik.